Alarsan bacı inşallah. İnşallah demeyle alınsaydı indi bizim nelerimiz var idi Allah bilir. İnşallahla bizim bu dəqiqə bir dənə varlı bir ərimiz, Dilan Polat kimi qızıldan bir şeylərimiz, içiciklerimiz, Engin gelir misin deyən kimi bizdə filan kəs gəlir misin deyən kimi gələn bir ərimiz. Axırda da Dilan Polat kimi dibaz olma vuracaqlar. Təbrik elədim, evlənib uşaq olub, təbrik elədim. Bakının yarısı maşın sürür də, ay bacı. Niyə təbrik edeyim ki? Adamı onu da təbrik edər ki, evlənərlər, uşaq olar, nə bilim, yeni nəsil törəyər. Sizin doğrudan bəzilərinizin başında çatışmamazlıq var. Mən elə bilirdim, məndə çatmır, amma mən bu canlını açandan sonra əmin oldum ki, məndə çatır. Məndə çatır. Ölürəm məndə. Ailin tez adaptörü gətir, telefon ürəyə gedir. Ana qurban, tez ol adaptörü gətir. Bu da gələnə kimi səhər açılacaq. Tez ol. Sönsə təzdən gələcəm. Tez ol. Tez, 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 tez. İşıq sürəti ilə ana qurban. Amma sönəcək, amma yedi gətirdiyinə görə çox sağ ol. Haradasan, neynirsən? Aile, neynirsən orada deyirəm. Yaxşı rəbzə, yaxşı sən səyirsən. Ay Allah. Qızlar gedin lazerə günaya. Bəli, bəli. Gəl də bura aşkım. Ay qız. Gəl də bura. Təbiyəsən bu ya. Neymişsən orada həyatım? Uzanmışam. Gəl bura. Gəl otur, biraz söhbət edək. Allah, telefon düşəcək. Biraz dərtləşək. Sırqavı, sırqama nə olub? Ədə özü belədir. Söhbət elə, ana qurban. Bu işlərin axırı nə olacaq? Nə olacaq?